tanınmış teleaparıcı Yelena Sidorenko'nun bağ evini qarət edən şəxslər saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, avqustun 25-i Sabunçu rayonu ərazisində evlərin birindən oğurluq edilməsi barədə polisə məlumat daxil olub. Sabunçu rayon polis idarəsinin 42-ci polis bölməsinin əməkdaşları tərəfindən aparılan araşdırmalarla evdən ümumilikdə 1650 manat dəyərində məişət əşyalarının oğurlanması məlum olub. Keçirilən əməliyyat tədbirləri ilə oğurluq əməlini törətməkdə şübhəli bilinən, əvvəllər də eyni əmələ görə məhkum olunmuşlar 43 yaşlı Xəqani Əliyev və 38 yaşlı İlham Paşayev saxlanılıblar. Xəqani Əliyevin eyni əmələ görə axtarışda olması, həmçinin oğurluğun taksi sürücüsü olan İlham Paşayev tərəfindən planlaşdırılması və həmin əşyaların daşınmasını təmin etməsi müəyyən edilib. Araşdırma aparılır.